İllallahu vallahu ekber. Allahu ekber ve lillahil hamd. Allahu ekber. Allahu ekber. La ilahe Çok şükür Allah'a. Alkışlayın. Bu alkışlar Azerbaycan'ımızın halk artistiyle fayda koşulur. İllerle kazandığı alkışlardır. Bir elanı nəzərinizə çatdırmaq, yəni ailə üzvləri adından boynunuza həqdir. Dövlətimizin qanununa əsasən fəqət bir gün, bircə bugün, yəni dəfn mərasimi keçirilir. Hər kim istəsə bizimlə bu dəfn mərasimizə iştirak edə bilər ki, ikinci fəxri xiyabanda mərhum məzara torpağa tapşırılacaq. Kimin ürəyi istəyir bizimlə iştirak edə bilər. Amma bugün dəfnindən sonra, yəni bugün xalqımızın başına gələn bu böyük bir dərd ki var, Allah uzaq eləsin, tezliklə bu dərddən azad olaq və hamıyı orada başsağlığı verib, yəni məclisi tərk edə bilərlər. Təşəkkür edirik. Bir fatihə veririk, buyurun maşınlara. Rəhməllahu mən yəqrə ol, fatihə. Allah-u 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 Allah-